Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. İstiklal gündelik haberlerimizi görüşünlerine karşı alımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve Dünya Kün tertibindeki en mühim haberlerini huzurunda sunumuz. Qınam istiklalar ekranımızda olsun. Xitay Şarkı Türkistan'daki bulantı alanda akli iktidarlık üskünlerini işletmekte. Xitay rejimi Şarkı Türkistan'ın kömür baylığını bulantılan kılıçta 5G teknikisi, süni idrak ve internet doğru qatırlıq zamanevi uçur teknikisini köpləb kullanğan. Xitay Teşviqat Organı Tanrıdağ Doğru'nun 5. sentabrdeki haberde məlum buluşça, Xitay Şarkı Türkistan'da icra kılıvatkan irqi qırğınçılıq cinayeti, koşun devletlerine karşı her xil məcburlaş tədbirlerini kullanıp, xalqara tertibini buzuş kılmışları səbəblik, xalqarada türlük besimi duş kılıvatkan bir peyitte, Şarkı Türkistan'ın kömür baylığını maşina adam şopursuz qeziş maşinesi, kömür qeziş əsvabi kesiş maşinesi qatarlıq köplügen əqli iqtidarlıq üskünler, ilgar uçur texnikisi arqılıq bulantılan qılışını devamlaştırğan. Atalmış Şinjan Tianchi Energiya Çeklik Şirketinin Canubi Uçuk Kani Şarkı Türkistan'daki en çok uçuk kömür kan bulup, Şarkı'dan garipki 4.5 kilometre, Şimal'dan Canubi 2.5 kilometre, Çunkurluğu 260 metre kilidigen. Mezkur şirket bu yıl 2. ayda Tunci Türküm'de ahli iktidarlık üskünler bilen kömür kızışkı başlayan. Bildirilişçe Naq Meydan'da meşgulat kılıvatkan 50'den artık şopursuz kızış maşinesini körgeli buludigen. Bu şopursuz kızış maşinleri aldıdaki tosalgı larını avtomatik sezip hayde süratini avtomatik tanışaydıgan bulup kandı meşgulat kılıvatkan şopırsız kan yük maşinleri 24 saat toxtumay meşgulat kılıdıgan. Küzetküçüler Xitay rejiminin Şarkı Türkistan'dan çıkan baylıqlarını pekatlı Xitay'nın ihtiyacını kandırışkı şiltuvatkanlıqını hakiki ilgileri bolgan yerlik halıqının hiç kandıq mənbəyatki erişelmegenlikini hatta namratlıq içeri yaşayavatkanlıqını Xitay'nın Şarkı Türkistan'daki irqi qırğancılıq cinayetigi mazhalda Şarkı Türkistan'nın baylıqını akli iktidarlıq üskünler arqılıq zor kölemde bulantalan kılışkı başlıqanlıqını bildirişmekte. Xitay'a karşı Xalqara Parlamentlar İhtibaqı texmü küçeytildi. Xitay siyasi Xalqara Parlamentlar İhtibaqının yığını Çex paytaxtı Praqada eçilgan bolup, Xitay'nın növbettiki xırıslarga taqabül duruş üçün yeni əza qubul qılınğan. Amerika Avazının xəbərində bildirilişçe, Xitay siyasi Xalqara Parlamentlar İhtibaqı 4. sentabr Praqadaki Çex Parlament binasında yıllık yığın çağırıp, Xitay Komünist rejiminin qaid-i nizam asasidagi xalqaralıq tertibke, yer şarı tinişliği ve muqumliqiga, erkinlik ve demokratiyaga keltirgen köp xil xirislerini muzakere qilgan. Yılda bir ötküzüldügan mezkur başlıklar yığınında Filippin, Keniya ve Paragvay'nın parlament azaları Xalqara Parlamentlar İhtibaqının azalıqıga qubul qilingan. Xitay siyasi Xalqara Parlamentlar İhtibaqı 2020 yılı 4. iyun qurulgan bolup, Xitay'nın Tiananmen meydanındaki demokratiyanı qollaydigan namayişçilerini qallıq basurganlıqının 31 yılı xatir günüge toğru kelidigan. Tayvan Taşqi İşler Ministeri Wu Jiaoxi Praga başlıklar yığında yepili sözü qılgan bolup, o Xalqara Parlamentlar İhtibaqının Tayvanni qollaganlıqqa rahmet etgan. Ve bu kollaşının Tayvan halkının tinişlik ve mukumluğunu koğdaş iradesi, şundakla erkenlik ve demokratiyanın orta kımet karışını küçeytirganlıqını tähkidligen. Yığında makullanğan Praga xitabnamesi Xitay'a münasifetlik köpligen ciddi meselelerini öz içi alğan bulup, bu asaslıqı Xitay'nın devlet halkıgan bastırış kılmışı, Tayvan'ge tähdit selişi, kayda asıl bulduğun energiyagi tayiniş, Hong Kong'da Xitay kanununu icra kılış ve Hong Kong'daki erkenliknin buzuluşu hem de her kaysi devletlerinin bir belvaq bir yol teşebbüsüge bolğan endisi qatarlıqlarını öz içi alıdıkken. Xitabnamı diyene her kaysi devletlerinin Tayvan bilen bolğan iqtisadi münasifetini küçeytişten tartıp, Tayvan'nın her kaysi xalqaralıq teşkilatlarına aza buluşunu teşebbüs kılışıqcı bolğan bir qatar muşim noktalar bayan kılıngan. Praga'da ötküzülgen 3. növetlik başlıklar yığınıda Xitay'nın yer şarı karakterlik xırıslarga taqabül duruş üçün yeni tedbirler otturgu koyulupla kalmay, belki yeni azalar qubul qılınış arqılıq texmi murakkep meselelerge taqabül duruş küçü şekillendirilgen. Xitay Gensu'daki Tibetlerini mi bastırdıqallıqıga işaret kıldı. Xitay'nın yukur derecelik əmeldari Chen Wenqiang Xi Jinping'a ağışıp ürümcüge berişten ilgiri Gensu'da ziyareti bolğan ve bu ceryanda rayonda yaşayatkan Tibetlerini mi uyğurlarga oxşaş bastırdıqallıqıga işaret kılğan. Zimistan Toru'nun 4. sentabrdeki haberde bildirilişçe, Xitay'nın Şarkı Türkistan'daki Uyghur qatarlıq Türkiye milletlerge qaratkan irqi qırğancılıq cinayeti xalqaralıq kün tertipte turuvatkan bir peyitte Xi Jinping 26 avgust ürümçini ziyaret kılgan bolup, bir neçe gün ötkendiyken Xitay Kompartiyası Siyasi Qanun Komitetinin sekretari Chen Wenqiang'nın Gensu'da kılgan sözleri dikkat qozgan.
Xəbərdi qeyd qılınışca, Çinvincan Şərq Türkistanğa bölüşdən burun Gənsu ölkəsi Gəndən Tibet Avtonom Oblasını təkşürgən bulub, axırqı bekiti Xeyzo şəhəri bolğan. Çinvincan ziyarət cəryanında Gəndən Oblasıdakı əməldarlarğa Xitay rejiminin onlardan atılmış Xitayçı zamanıvilaşdırışını ilgiri sürüş, bexatar və muqim ictimai mühit bərpa qılış üçün bölgünçülük və xurafatlığa qarşı zərb berişini ümid qıldığanlığını aytqan. Məlum bulışça, Gəndən Tibet Avtonom Oblasıda 400 mingdən artıq Tibet yaşaydıgan bulup, onlar şehir nüfusunun 57%'ini ilgileydiken. Çinvincin sözü de Şarkı Türkistan halkıgı karatkan irki kırgıncılık siyasetigi okşaş, Gensu'daki Tibetlerini nişan kılış kereklikigi işaret kılgan. Çinvincin yana Gensu'nun Linxia Tungan Avtonom Oblastini ziyaret kılgan bulup, Xitay'nın atılmış İslam dinini Xitaycılaştırış tedbirigi karıştırıcılarına zarbi bilişini təkidligen. Amerika Saudi Ministeri Xitayğa qaratılğan tamojni beji siyasətinin özgərməydiganlığını bildirdi. Amerika Saudi Ministeri Gina Raimondo sabiq Trump hökumətinin Xitayğa qaratqan tamojni beji siyasətinin növbətdə özgərtilməydiganlığını bildirdi. Amerika Avazının bu haqdakı xəbərində bildirilishçə, aldınqı həftə Xitay ziyarətini axırlaşdırğan Amerika Saudi Ministeri Gina Raimondo 5-ci sentyabr Amerika hökumətinin Xitay siyasəti haqqında toxtulub, Amerika Saudi vəkili işxanası təkşürüşünü axırlaşdırışdan burun növbətdəki hökumətinin Trump hökuməti Xitayğa qarata yol qoyğan tamojni beji siyasətini özgərtməydiganlığını təkidləgən. Raimondo CNBC muxbiriga təkşürüş tamamlanğıca "Meningçe hökumətinin Xitayğa qaratqan Saudi siyasətində heç qandaq özgürüş bolmaydı" degan. Növbətdə Amerika Saudi vəkili işxanasının təkşürüşünü qaçan axırlaşdırdığanlığı aniq emasken. 2018-ci və 2019-cu illəri Amerikanın sabiq prezidenti Donald Trump hakimiyyət yürgüzgən məzgildə təkşürüş arqalıq Xitayının Amerikanın əqli mülük hüququnu qalaymaqan igilvalğanlığı və Amerika şirkətlərinin səzgür texnikalarını Xitayğa ödünüb birişki məcburluğanlığı aşkarlanğan idi. Nəticədə Xitayının təxminən 370 milyard dollar qımmətidiki import mallarına qoşumcu tamojni beji qoyulğan idi. Raimondo sözü deyənə Trump'nın tamojni beji siyasətinin əslində texmi strategiyelik buluşu mümkünlükini Amerika Saudi vəkili işxanasının 4 yıllık təkşürüşdiki məqsədinin bu bajının önümlük ya ki əməslikini biliş ikənlikini bildirgən. Raimondo sözünün axır deyənə Xitayının karxanlarına toluqlama biliş adetinin allıqacan Amerikalıq işçilərinə ziyan salğanlığını Amerikanın Saudi'de barabar rekabet meydanına muhtaç ikənlikini təkidləgən. Raimondo yıqında ötküzülgən ziyaret pəaliyyətində Xitayda Saudi qılıvatqan Amerika şirkətlərinin aldın mülkərligili boludugan Saudi kəyfiyyəti və barabar rekabet meydanı buluşu kerəklikini tilgə elib, Amerika şirkətlərinin Xitaydakı Saudiga bolğan işəncinin yoqalğanlığını bildirgən idi. Məlum buluşca, nurğun Amerika şirkətləri Xitayğa məbləğ silişqi bolmaydıgan halığı kilib qalğanlığından şikayət qılğan. Bunun asaslıq səbəbləri bolsa, Xitaydakı qalaymaqan cərimanı quyuş, tuyuqsız təkşürüş hərəkətləri ikən. Xitay rejiminin bu hərəkətləri Xitayda Saudi qılışını xətərlik əhvalğa düşürüb qoyğan. Amerika Rusiyanın Ukrayna'daki açlık ambarlarına hücum kılganlığını ayıpladı. Amerika Rusiyanı Ukrayna'nın açlık ambarlarına hücum kılış bilen ayıpladı ve Moskova dairelerini bu xil hareketlerini toxtuşqa çağırdı. Amerika Taşqı İşlər Ministerliği ictimai alaqı hesabıda sırlıq uçur həmbəhirligən bulub, uçurda Ukrayna'nın Rubicini yesinin hücum nişanı kılınğanlığı dair resimler ve bir açlık ambarının hücumunun aldıkayındaki körünüşleri körüstülgən. Uçurda Rusiyanın Ukrayna'nın açlık ambarlarına kılgan hücumunun Ukrayna dihqalları ve dünyadaki açarcılıkı duçar bulgan kişilerine nispeten korkunuşluk akıbetlerini elip geledigallıqı, nurgun ailelerinin bu yerdeki açlıkı ihtiyaclık işgeliki təkidlengen ve şundaklı Rusya hücumunu ahırlaştırıp Karadeniz açlık təşebbüsüge kayıtışkı çakırılgan. Rusya Devlet Müdafiye Ministerliği 19. iyulda ilan kılgan bayanatı da Ukrayna portuğa barıdığan barlıq paraxotlarının yüşürün hərbi yük toşuğucu dəb qarıldıqallıqını cakarlıqan edi. Japonya-Türkiye İqtisadi Həmkarlıq Müzakirəsi qayıtı başlanmaqcı. Türkiye Saudi Ministeri Ömer Bolat bilen Japonya'nın İqtisad, Saudi ve Sanayet Ministeri Yasutoshi Nishimura İstanbul'da uçuruşup, iki devletin Saudi məbləğ seliş ve İqtisadi meselelerdeki kün tertibi ve həmkarlıq imkaniyetlerini müzakirleşti.
Türkiye Avaz Radyosu haberde bildirilişçe, Minister Ömer Bolat, Türkiye bilen Yaponiyanın soğudu ve meblağ seli sahasıdaki hemkarlıqını ilgir sürüş üçün ilgiri kurulgan Türkiye Yaponiyan soğudu ve meblağ seliş başlıklar yığınını en kısqı vaqt içide Tokyo'da ötküzüşünü ve bu yığınlarını bunun dinkin karallik ötküzüşünü karar kıldıq digen. İki ministerinin riyasetçilikide ötküzülgen heyetler ara uçuruş neticesi de birleşme bayanat imzalanğan. Arkadın Minister Ömer Bolat Yaponiya Taşkı Soğudu Teşkilatı tarafından uyuşturulgan Yaponiya Türkiye soğudu münbirge katnaşkan. Ömer Bolat Türkiye Yaponiya özara soğudu umumi sonmasının 2022 yılda 5 milyar dolardan aşkallıqını ve bu yılının ahırgıca soğudu umumi sonmasının 6 milyar dolarlıq çektin eşip gitidigallıqını mülkerlevatkallıqını bildirgen. New York'taki camilerde ezan avazı tunca qıtım yanratqudun anlandı. Amerika'nın New York şehirdeki camilerde tunca qıtım yanratqu arqılıq ezan eytildi. Manhattan rayonundaki en çok camilerden biri bulgan New York İslam Medeniyet Merkezi Camisi de cüme vaxtı da ezan tunca qıtım yanratqu arqılıq eytildi. New York şehir başlığı Eric Adams 29 Ağustos günü ötküzülgen muhbirlarını kütüveleşi yığınıda New York şehirdeki camilerde cüme günü cüme vaxtıda ve Ramazan ayıda iftar vaxtıda ezanın yanratqu arqılıq eytildiğallıqını uxturgan idi. O, İslam dininin Hristiyan dini, Yahudi dini ve başka dillerge okşaşla New York medeniyetinin muhim terkibi kısım işkerlikini, camilerinin cinayetki karşı küreş ve kanunsuz köçmeler meselesi de zor yardımda bolgallıkını bayan kılgan. Hem de Müslüman rehberlerge silerge tegişlik hak hukuklarını birişki vədi birimiz digen idi. Birimiz digen idi. Hürmetli görmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımızı görüşürüz. Aman boğayızlar. Esselamu aleyküm ve rahmetullah.